Bakı və Xankəndində tibbi konqreslər keçirilib. Təbibin dəstəyi Azərbaycan Minimal İnvaziv Cərrahlar Cəmiyyətinin və Asiya Endoskopik və Laparoskopik Cərrahlar Cəmiyyətinin təşkilatçılığı ilə Bakı və Xankəndi şəhərlərində Azərbaycan Minimal İnvaziv Cərrahlar Cəmiyyətinin 2-ci Milli Konqresi, 13-cü Avrasiya Tibb Konqresi, Asiya Endoskopik və Laparoskopik Cərrahlar Cəmiyyətinin 2-ci Bakı konfransı, Beynəlxalq Bariatrik Klubun Bakı sammiti, həmçinin cərrahiyyə üzrə tibb bacılarının 2-ci konqresi və 14-cü Bakı Beynəlxalq Tibbi Treninq günləri keçirilib. Tədbirlərdə ölkənin görkəmli alimləri, tibb müəssisələrinin rəhbərləri, həmçinin 15-dən çox ölkədən dəvət olunan 80-ə yaxın beynəlxalq ekspert və 70 nəfər yerli mütəxəssis iştirak edib. Açılış tədbirində Bakı şəhərində fəaliyyət göstərən ondan çox tibb müəssisəsində icra olunan 15-dən artıq cərrahi əməliyyat konqres zalına canlı translyasiya edilib. Bununla yanaşı 200-ə yaxın iştirakçının qatıldığı və minimal invaziv, laparoskopik, robotik və digər müasir cərrahi yanaşmalar kimi 15 müxtəlif ixtisas üzrə praktiki treninqlər və ustad dərsləri təşkil olunub. Konqreslər çərçivəsində 20-dən çox plenar iclas təşkil edilib, tibb tarixi və səhiyyənin digər mühüm sahələrini əhatə edən mövzular müzakirə edilib.